Salam, hər vaxtınız xeyir olsun. Efirdə xəbərimiz var, studiyada Murad İbrahimoğludur. Bakının Babək prospektində yol qəzası baş verib. Belə ki, yolda yanacağı bitən Toyota markalı avtomobilə eyni istiqamətdə hərəkətdə olan eyni markalı avtomobil çırpılıb. Zərbənin gücündən dayanmış vəziyyətdə olan Toyota evakuatora çırpılıb. İki nəfər xəsarət alıb. Avtomobillərə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Son illər Salyan şəhər qəbristanlıqlarında çətin vəziyyət yaranıb. Daha doğrusu, insanlar haqq dünyasına qovuşan yaxınlarını dəfn etmək üçün şəhərin iki böyük məzarlığında boş yer tapa bilmirlər. Bu isə sakinləri narahat edir. Təfərrüatlar sıradakı süjetdə. Salyanın şəhər qəbristanlıqları eyni adlı dairənin yaxınlığında. Köhnə Ələt-Astara magistral yolunun sağ və sol hissəsində yerləşir. İllərdir ki, şəhər sakinləri dünyasını dəyişən yaxınlarını bu qəbristanlıqda dəfin edirlər. Əvvəllər dəfini üçün elə bir ciddi problem olmasa da, son illər məzarlıqda yer olmadığından dünyadan köçənləri dəfin etmək çətinləşir. Rayonun əksər kənd qəbristanlıqlarında məzar ətrafındakı dəmir çərçivələr sökülüb, səliqə səhman salınıb. Amma şəhər qəbristanlıqlarında bu çərçivələrin indiyə dək sökülməməsi vəziyyəti qəlizləşdirib. Dəfin işlərində və yaxud da yer götürmək məsələlərində problemlərlə üzləşirik. Sıxlıq var son dərəcə, artıq qəbristanlıq dolmaq üzrədir. Yeni bir qəbristanlığın salınmasına ehtiyac var. Raşotkalar çoxdur, yer yoxdur. Məsələn, insanlar cənaza gətirirlər, cənazələrini apara bilmirlər. Çox çətindir vəziyyət. Məsələ ilə bağlı şəhər bələdiyyəsi ilə əlaqə saxladıq. Bildirildi ki, həmin məzarlıqdan 500 metr aralıda, köhnə aerodrom deyilən ərazidə yeni qəbristanlıq üçün ərazi ayrılıb. Ərəb olaraq Şələn bələdiyyəsi üçün 8 hektardan yuxarı ərazi ayrılmışdır. Ancaq hal-hazırda həmin ərazidə öz qəbristanlıqda ölü basdırması müraciət olunmamışdır. Sədr onu da əlavə etdi ki, əgər şəhər sakinləri tərəfindən bələdiyyə müraciət olunarsa, həmin ərazidə ölülərin basdırılmasında problem olmayacaq. Davam edirik. Xəzər rayonu Qala-Şüvəlan qəsəbələr arası avtomobil yolunun yenidən qurulması işləri aparılır. Yolun uzunluğu 5,2 km, hərəkət hissəsinin eni isə ortalama 9 metr təşkil edir. Artıq yolun 1200 metrlik hissəsində yol boyu frezlənmə, zəruri yerlərdə yararsız quruntun qazlaraq çıxarılması və əks dolğu işləri yerinə yetirilib. Yol boyu üfüqü nişanlanma xətlərinin çəkilişi, zəruri yerlərdə yol nişanlarının quraşdırılması, yeraltı kommunikasiya xətlərinin baxış qapaqlarının yenilənməsi və yeni yağış barmaqlıqlarının quraşdırılması da nəzərdə tutulub. Qeyd edim ki, cari ilin investisiya proqramına uyğun olaraq Xəzər rayonunun Mərdəkan, Binə, Buzovna, Qala və Zirə qəsəbələri arasında ümumuzunluğu 26,5 km küçə və yolun təmiri nəzərdə tutulur ki, artıq bu istiqamətdə bir müddətdir agentliyimiz tərəfindən müvafiq işlərə start verilib. 2021-ci ilin investisiya proqramına uyğun olaraq isə rayonun Binə, Buzovna və Qala qəsəbələrində ümumuzunluğu 16,3 km olan küçə və yolların təmiri artıq icra olunub. Və sonda Türk mətbəxi həftəsi çərçivəsində növbəti tədbir Gəncədə baş tutub. Tədbirdə Osmanlı dövrünə aid yeməklər əsasında hazırlanan müxtəlif təamlar, içkilər, eləcə də şirniyyat növləri nümayiş olunub. Qonaqlar Osmanlı mətbəxinə xas olan yeməklərin dadına baxıblar. Tədbirdə həmçinin Türkiyə prezidentinin xanımı Əminə Ərdoğanın təşəbbüsü ilə ərsəyə gələn Türk mətbəxi kitabı da sərgilənib. Qeyd edək ki, ilk dəfə olaraq keçirilən tədbir mayın 27-sinə qədər davam edəcək. Burada kuru patlıcan dolması ve yaprak sarma kombinasyonu. Burada da hünkâr beğendiğimiz var. Hünkâr beğendi de bizim ta eskiden Osmanlı yemeklerinden birisi. Ve dünyanın her yerinde bu yemekler sunuluyor. Ama bilinsin ki bunlar orijinal Türk yemekleri. Türk mutfağı sahip çıkmamız gereken zengin ve kadim bir mutfak. Bu sadece Anadolu'dan değil Orta Asya'dan beri devam eden bir kültürün bugün için zenginleşerek devam etmiş halini biz takip ediyoruz. Bu vesileyle hem gelecek kuşaklara bu proje çerçevesinde kültürümüzü aktaracağız.
Belə, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murat. Bu saatda hansı xəbərlər var? Murat, saatın tamamında biləcəksiniz ki, İrəvanda hökumət əleyhinə aksiyalar bu dəfə yön dəyişdirib. Onlar küçələrdə deyil, bu dəfə metronun altında. Metroda daha doğrusu aksiyalarını davam etdirmə fikirlərinə gəliblər. Bundan başqa Ukrayna ordusu Donbas istiqamətində Rusiyanın 11 hücumunu dəf edib. Rusiya-Ukrayna müharibəsinə nəzər salacaq. Daha sonra dünyanı cənginə alan meymun çiçəyi ilə bağlı artıq bir ölkə karantin rejimi tətbiq edib. Bu hansı ölkədir, saatın tamamında biləcəksiniz. Uğurlar söz sizdə. Təşəkkür edirəm. We'll be right back.